Azərbaycanda karantin rejiminin sərtləşdirilməsi ilə əlaqədar sahibkarlıq subyektlərinə yenidən maliyyə dəstəyi göstəriləcək. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin məlumatına görə sahibkarlara maliyyə dəstəyi iki istiqamət üzrə aparılacaq. Birinci istiqamət pandemiyadan zərər çəkmiş sahələrdə çalışan muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsini nəzərdə tutur. Bu sahə üzrə 22 minə yaxın vergi ödəyicisinə 200 min nəfərdən çox muzlu işçinin əmək haqqlarının müəyyən hissəsini ödəmək üçün 52,5 milyon manat həcmində maliyyə dəstəyi göstərilməsi nəzərdə tutulur. Eyni zamanda bildiririk ki, yeni cari ildə yeni qeydiyyata almış vergi ödəyicilərinə də maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur ki, həmin vergi ödəyicilərinə də artıq elektron qaydada müraciət etmələri üçün müvafiq təminat yaradılmışdır. Vergi ödəyicilərin müraciət etmələri ilə bağlı məlumatı Dövlət Vergi Xidmətinin internet saytı üzərindən məlumat ala bilərlər. İkinci istiqamət üzrə fərdi mikro sahibkarlara maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur ki, bu istiqamətdə 90 minə yaxın fərdi sahibkara 30,5 milyon manat həcmində maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur. Bu istiqamət üzrə vergi ödəyicilərinin yenidən müraciət etmələrinə ehtiyac yoxdur. Belə ki, əvvəlki maliyyə dəstəyi mərhələsində 1000 manata qədər maliyyə vəsaiti almış vergi ödəyicilərinə yenidən maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmuşdur. İqtisadiyyat Nazirliyi tərəfindən pandemiyadan zərər çəkmiş sahələrdə çalışan sahibkarların işçilərinə və eləcə də fərdi mikro sahibkarların özlərinə görə ayrılması nəzərdə tutulmuş maliyyə dəstəyinin alınması üçün həmin vergi ödəyicilərinin siyahısı Maliyyə Nazirliyinə artıq təqdim edilmişdir. Bildiririk ki, qısa müddət ərzində vergi ödəyiciləri üçün nəzərdə tutulmuş maliyyə dəstəyi vəsaiti onların aktiv bank hesablarına köçürüləcək.